İnşiqaq surəsi Məkkədə nazil olmuşdur. 25 ayəd. Bağışlayan və mehriban Allahın adıyla. Göy yarılacağı və Rəbbinin buyruğunu haqq olaraq eşidib, ona itaət edəcəyi zaman, yer uzanıb dümdüz olacağı, qoynunda olanları bayıra atıb boşalacağı və Rəbbinin buyruğunu haqq olaraq eşidib, ona itaət edəcəyi zaman, insan dünyada yaxşı və pis əməllərin cəzasını layiqincə alacaqdır. Ey insan! Sən ölənə qədər Rəbbinə doğru çalışıb çabalayırsan, sən ona qovuşacaqsan. Kimin əməl dəftəri sağ əlinə verilmişsə, onunla yüngül haqq hesab çəkiləcək. Və o cənnətdəki ailəsinin, yaxınlarının yanına sevinclə qayıdacaqdır. Kimin əməl dəftəri arxa tərəfdən sol əlinə verilmişsə, o, ay öldüm deyə şivən qopardacaq və cəhənnəmə vasil olacaqdır. O dünyada öz ailəsi, yaxınları arasında sevinc içindeydi və elə zənn edilir ki, öləndən sonra dirilib, haqq hesab üçün Rəbbinin huzuruna qayıtmayacaqdır. Xeyr, onun düşündüyü kimi deyildir. O, qiyamət günü dirilib, Allahın huzuruna qayıdacaqdır. Həqiqətən Rəbbi onu görürdü. And içirəm şəfəqə, gecəyə və gecənin qoynuna aldıqlarına, bədirlənməkdə olan aya ki, siz ey kafirlər, qiyamət günü haldan hala düşəcəksiniz. Onlara nə olub ki, iman gətirmirlər? Özlərinə Qur'an oxunduqda səcdə etmirlər. Əksinə, kafir olanlar Allahın vəhdaniyyətini və ayələrini təksib edirlər. Halbuki Allah onların ürəklərində gizlətdiklərini ən gözəl biləndir. Ya Peyğəmbər, onlara qiyamət günü düçar olacaqları şiddətli bir əzabla müjdə ver. İman gətirib, yaxşı əməllər edənlər istisna olmaqla, onları cənnətdə minnətsiz, tükənmək bilməyən mükafat gözləyir.